ilk dəfə 1991-ci ildə yoxsulluğun yükünü daşıyan məktəb pəncərəsindən. İllər sonra üçün xatirə dolu albom vərəqlərinə boylanacaqdılar. Şəkillər həzin-həzin danışdıqca nəmli baxışlar tam 28 ilin uzağına baxdı həsrətlə. O şən, qayğısız illəri. Yada düşdü şirin xatirələr bir-birinin ardınca. Əyinlərinə, başlarına geyindikləri böyük uşaqlıq arzuları. Üzlərində səbəbsiz, təmiz uşaqlıq təbəssümü. Ən kiçik hissəsinə qədər yazdıqları təbaşirlər. Lövhədə yazıb bitirə bilmədikləri cümlələr. Əksik olmayan dəcəllikləri ilə soyuq sinif otağına qızdıran həyəcanları. Onlar, gələn dərs mütləq qaytaracam deyib, aldıqları qələmlərlə məktəbi bitirərək, hərəsi öz xəyallarının ardınca yollandılar. Bu dərs müəllim yox idi. Biraz şuluq eləmiş deyəsən. Elə də bir şey olmuyor əslində. Bir pəncərə şüşəsi qırılıb. Bir də hər tərəf toz dumanlı. Bir də sinifimizdəki soba partlayıb. Amma bizlik bir şey yoxdur. Bilmirəm. Yəni, mən bilmirəm. Həmişə tənəfüsə tələsirdik, dərs bitsin deyə. Tətilə tələsirdik, məktəb bitsin deyə. Avqust ayında özümüzə böyük paltar alırdıq, böyüməyə tələsirdik. Yəni alırdılar. Bəzən də məktəbi bitirməyə tələsirdik. Elə bitirdik də, tam 17 il bundan qabaq. 17 il. Amma 9 iyunda məktəbdə dərsimiz var. Bu dəfə dərsdən qalmaq olmaz. Şəkilləri, xatirələri, bir də uşaqlıq ruhunu gətirməyi unutmayın. Sinif yoldaşınız Vüsal Novruzov.
Mənə bu vəziyyət bu məlumat çatdırılanda sevincimin həddi olmadı ki, mən vaxtilə parta arxasında oturduğum şagirdlərin görüşünü. Sizə şagird demək olmaz, siz də bir ailə başçısı, ailə şəhsarı. Və bir də ki, sizə şagird kimi burada dərs keçməyə gəlməmişəm. O fatirələri yana sağlayam. Başarını dəyişdik, yoxşan, yoxşan. Aylaşın. Bunlar bir şaşırma. Hayatlarım bir şaşırma.
Gürcün adı bəsdir, Gürcün adı imtihandır. Bir mənada da o həyat imtihanı olaraq da bunu nəzərdə tuturuq. Hər biz sağ olun ki, işlərimizi, xüsusən mən burada məndimlərə nəzər salmaq istəyirəm. İşlərimizi fəxrə salıb tədbirə gəldiniz. Minnətdaram hər birinizə. Məktəb rəhbərliyəmə, kollektiv adına sizin hamınızı salamlarım, sizə xoş gəlmədik. Bizim görüşümüzə, cəhətimizə gələk, bir-birinizlə təmasda olduğunuza gələk. Həm öz adına, həm mənim kollektiv adına sizə təşəkkür edirəm. Məlumlərimi necə qorxu üçün hansısa bilir. Hər qayda keçsə də bilmirəm, yenə belə 17 il bundan əvvəl necə qurmuşum, mənim üçün elə əzizdir. Yoldaşlarım da əzizdir, müəllimlərim də. Hamınıza can sağlamadır burada. Bugün siz müəllimlərinizə təşəkkür etmək istəyirsiniz. Və müəllimə bu gün də bir müəllim üçün də yoldaşırsınız. Zəhmətinizdə zəhmət olan bağlılara da təşəkkür edirəm. Bir gəl ki, bana bizim o ali təhsil almaqımız da yazarlar. Salamlarınız var. Sual verəndə adamla bilinci malını soruşurlar. Sənə dərs verən malın üçün var. Bana təşəkkür edirəm. Hər bir bizə, sağ olun. Mən bir çəmətdə dəyəcəm. Amma yəni həmşə bir yəni burada olur. Həmşə yəni daha görürüm sizlər üçün. Bu gün də burada olduğum için çok sevinirəm. Yani həmişə də gəlməyə hazıram, hər zaman. Dünyadan çoxsan bütün hazırlarımız da olur. Bir amaç için hər şey bildiğin nəzər olsun. Bu Beytullah şiddet kasanın adına kasın bir sarap edin göre. Dünya da kova dedin, kova, Tarsi Mehan'da sadır. Ha dedim, malum neyi, nasıl işte sen de atın odun düzde ama. Bugünkü gün bu məclisin bu yığıncağın demək olar ki, həsrətini gözləyirik. Yəni, uzaq yerdən gəlmişik, hətta belə gəlmək üçün çox əvvəlki vaxtdan biletlərimizi almışıq. Eminə mi gəlmişik uzaq yerdən olar? Orada həyatda elə hisslər danışır, həqiqətən də o sözlə ifadə eləmək mümkün deyil. Bütün həmin o hissindən yaşayır və bu hissi hisslərə yaşadan rəbbimizə soğuşur olsun, bunu bizə nəsib edəyir. Vaxt ayırıb öncədən hər bir sistemdə ulaşmaq, təşəkkür edirəm. Hər biriniz mənim üçün çox əsizsiniz. Allah hər birinizin canını sağ eləsin. Dostluğunuzun münasibəti əbəd edəsin. Sağ olun. Təşəkkür edirəm. Sağına sonuna bakın.
zaman o məhəbbət dəniz idi. O duyular hər duyudan əziz idi. Soyuq yerlər əsti, illər yolu kəsti. Xatirələr bəsti, gecdi dam. Soyuq yerlər əsti, illər yolu kəsti. Xatirələr bəsti, gecdi dam. Varzular sensiz eşdi dam. O günlərə dönmək gecdi dam. Xatirələr nə istəyir bizdən? Bizə olan oldu keçdi dam. Bizə olan oldu keçdi dam.